Gürcüstanda karantin cərimələrinin silinməsi barədə qərar humanist olduğu qədər də çox təhlükəlidir. Çünki cərimənin tətbiq edilməsində dövlətlərin əsl məqsədi büdcəyə hansı maliyyə gəlirlərinin gətirilməsi deyil, insanları qaydaları pozmaqdan uzaqlaşdırmaqdır. Bunu Ayrbey 24-ün iş vaxtı verilişinin açıqlamasında millət vəkili Rəşad Mahmudov deyib. O bildirib ki, belə bir qərarın verilməsi dünyada pandemiya bitdikdən sonra məqsədə uyğun olardı. Son il yarım ərzində ölkəmizin regionda verilən qərarlarda, xüsusən də peyvəndəmə prosesi ilə bağlı aparılan siyasətdə MDB məkanında birinci yerdə olduğunu nəzərə almaq lazımdır. Yeni dalğının nə vaxt gələcəyini bilmədiyimiz halda belə bir qərarın verilməsi cəmiyyətlər üçün problem yarada bilər. Bunu nəzərə alaraq hər şey bitdikdən sonra, yəni koronavirus pandemiyasının başa çatdığı elan olunduqdan sonra ölkələrin belə humanist addımları atması daha uyğun olar.